Bugün yanvarın 9-da Binəqədi rayon məhkəməsində Azərbaycan Dilləri Universitetinin rektoru Kamal Abdullanın iddiası əsasında jurnalist Xural saytının baş redaktoru Əvəz Zeynalının məhkəmə prosesi keçirilməli idi. Lakin məhkəmə prosesi qeyri-müəyyən vaxta qədər təxirə salınıb. Buna səbəb isə məhkəməyə hakimlik edən Emin Əliyevin prosesə gəlməməsi olub. Onun prosesə gəlməməsinə səbəb isə yeni məhkəməyə hakim təyin edilməsi olub. Məhkəmə portalından bizə bildiriş gəlir ki, bugün saat 16:00-da 17 nömrəli zalda Emin Əliyev adlı hakimin icraatında işə baxılacaq. Emin Əliyevi başqa bir məhkəməyə hakim təyin ediblər, ona görə də iş təxirə salınır. Yəni, işin rəsmi tərəfi bu. Qeyri-müəyyən vaxta qədər təxirə salınır, icraata götürüləcək, təzə hakim təyin olunacaq. Yəni, bizim işimizə Emin Əliyev baxmayacaq. İşin bu tərəfi bu. İşin o bir tərəfi odur ki, bu Kamal Abdullah bizdən nə istəyir? İşin əsas sualı budur ki, bu Kamal Abdullah bizdən nə istəyir? Bu nə əldən qoyur, nə də nə yardan doyur, nə əldən qoyur. Belə bir misal var. Bu indi bizi məhkəməyə verirsə, versin. Adam bizi məhkəməyə vermirsə, bu işdən çəkinirsə, çəkinsin. Öz əməkdaşlarınla danışıbsa, məsələləri həll eləyibsə, həll eləsin. Mən bu məsələdə anlamıram və doğrudan da sağ olun, mən bütün müstəqil medianın hamısına təşəkkür edirəm. Ayın 30-da Emin Əliyev təyin olunub təzə məhkəməyə. 9 gün keçib, bu 9 gün müddətində bu hara baxırlar buna? Yəni, bu nə iş prinsipidir, nə böyük şeydir? Bizi həbs edəndə o 20 mərtəbənin başından götürürsünüz. Bu 2 gün, 24-8 saat vaxt ərzində bizə bir dənə mesaj yazmaq nə böyük şeydir ki, ay Əvəz Zeynallı, ay Pərvin Mürsəlova, ay filan kəs. Sizin məhkəməniz filan hakimə təyin olundu. Ona görə mən bu məsələləri doğrudan yaxşıqsız sayıram. Heç Kamal Abdullahın özünə də yaraşdırmıram. Daha boyda titullarım var, kitabları bizim ağırlığımızdadır. İki adamsan, axsaqqalsan, bu nə hərəkətdir? Ya bizim yaxamızdan əl çək, ya da görəcəyin də nə bilmindir, nə olacaqsa olacaq. Əvəz Zeynallı son vaxtlar müstəqil mediaya olan baskılara da toxunub və bunu kəskin pisləyib. Yenə də mətbuatın üzərinə gəlirlər. Fürsətdən istifadə edirik, Mehman Hüseynovu döyüblər, onu qınayıram, dəyanəti döydülər, onu da qınayırıq. Anar Kriminal Az saytının baş redaktorunu difamasiya məsələsindən yenə məhkəməyə veriblər Ağdamda. O bir başqa şey. Yəni, bu müstəqil media dediyimizdə bir layihə, bu müstəqil media dediyimizdə bir dəyişiklik yoxdur mu? Yəni, bu Kamal Abdullah doğrudan mı elə ürəyi istədiyi kimi? Yəni, doğrudan media ilə belə davranılmaz. Yəni, bu İndi bizi ölkənin prezidenti bizə deyir ki, siz bizim köməkçilərimiz, siz o burada bu boyda köməkçi var. Yəni biz bunu burdan deməkdən öldük.